O davamlı kərpiclərlə manqal tikildikdən sonra kərpiclərin üzərini laklamaq üçün o davamlı laklardan mağazamızda satışdadır. Bu əlimdə tutduğum 700 qramlıq Serta firmasının o davamlı lakıdır. 250 dərəcə temperatura dözür bu laklar. Burada da yenə Elzonsi firmasının 250 dərəcə temperatura dözümlü laklarıdır. Bu da yenə 700 qramlıq qablardadır. Yəni kimə bu məhsullar lazımdırsa, mağazamız Saray qəsəbəsində yerləşir. Saraydan Sumqayıta gəldiyiniz zaman yolun sağ tərəfində Saray MTK yerləşir, yaşayış kompleksidir. MTK-nın sonuncu binası bitən kimi yolun sağında Taxta Bazardır. Həmin Taxta Bazarın içərisində fəaliyyət göstəririk. Mağazamızda manqala, kaminə, təndirə, rus peçinə, kürə peçinə aid bütün kərpicləri olsun, hörgü məhsulları olsun, aksesuarları olsun satışdadır. Kimə bu məhsullar maraqlıdırsa, aşağıda əlaqə nömrəmiz qeyd olunub, zəng edə və ya WhatsApp-a yazıb öz sifarişlərini verə bilər.